Salam hörmətli müştərilər, dəyərli dostlar. Yenidən sizləri Binə açılı qəsəbəsindən salamlayırıq. Bu gün də ideal 5 sotun içində obyektli, paket kupçalı bir evin təqdimatına gəlmişik. Ev mərkəzi yola, mərdəkən tərəfə 800 metr məsafədə yerləşir. Keçək əvəz obyekti göstərək. Dostlar, ev obyektli evdir. Ev yəsi buranı əvvəl AB kimi istifadə edib, onun arxa tərəfi də var. Burada qaraş kimi də avtomatik qarız qapılar var. Qaraş kimi də istifadə edə biləmlər. Aranı götürüb pisetka kimi də istifadə edə biləmlər. Arxa tərəfə yanddan yol var. Oran sizə göstərir. Videoncu uzatmırıq. Keçə həyətə təqdimata. Letnik oxunası var. Burdan da yol var, içərədən də yol var. Şirin suyu var, quyusu var. Girən kimi maşın üçün qaraş yeri. Həyətdə sanzueli. Və belə güllü çəhli bir həyətimiz var. Zəhmət olmasa, liftin kukhnamızı göstər. Tam təmirlidir, dostlar. İpotekaya yararlıdır, hörmətli müştərilər. Qəşəng qızıl güllərimiz var. Obekt evin yanında yerləşir. Aranı götürmək olar, pisetka kimi də, navez kimi də, qaraş kimi də istifadə eləmək olar. Burda bir setqamız genişdir. Qəşəng qızıl güllərin ətri gəlir. Bahalı pal mağazaları var, 2 dənə. Ev əşyaları da satıla bilər, əşyasız da. Evin yan tərəfində kombi sistemi yerləşir. Fasadı vurulub, reşortqalar kimi qoyulub, şəxsi tikilidir. Zəhmət olmasa kombi sistem görsə, pitmütkası ayrıdır. Kombi sistemi ayrılıb. Evim bütün tərəfinə məsafəsi var, yan tərəflərinə və arxadanın məsafəsi var. Hörmətli müştərilər, keçirəm evinə təqdimata. Evdə yaşayış yoxdur, biz də ayaq qabından keçirik. Girən kimi bax belə sol tərəfdə qonaq otağı. Gizli işıqlar. Ev aboli deyil, emusi alıb kimsəsə aboy da vura bilər. Və koridorun başında mətbəx, yermətlə van. Təmir olunub, xona mebeli, xonası biraz yığcamdır. Ortası monolit betondur. Qalxırı ikinci mərtəbəyə. Pilləkənin altında olacaq bir yer var. Başımda dəyildi. Qalxaq yuxarı. Yuxarıda 3 yataq otağı yerləşir. Sanuel qovşağı. Sanuel qovşağı göstərir duş kabindidir. Birinci yataq otağımız. İstəyirsə kimi istəsə mebellər qalar və ya əşyasız da satıla bilər. Digər yataq otağımız, zəhmət olmasa buranı da göstər. və 3-cü yataq otağımız. Burada göstərsəcək məhdud olmasa. Evdə əşyalar çox yığılıb. İstəyə görə əşyalar qala da bilər, çıxarıla bilər. Hörmətli dostlar, dəyərlil izləcilər. Bu evin ilkin start qiyməti əşyasız, obyektlə birlikdə, əşyasız vəziyyətdə start qiyməti 170.000 manat, əşyalı vəziyyətdə isə 190.000 manatdır. Real alıcıya endirim olacaq. Evdə yalnız xırda işlər, oboy qalır. İstəsəz onu da ev sahibi tərəfindən qiymətdən çıxılacaq və ya vurulacaq, zövqə görə. Yəni o danışılacaq. Əlavə məlumat üçün zəng edin, əlaqə saxlayın, kanalımıza abunə olun. Sağ olun.